Mən Hacı Əli Gülahməd Umudoğlu Xaçmaz rayonundan gəlmişəm. Səlahiyyətli Azərbaycan Səlahiyyət Nümayəndələrinə müraciət edirəm. Ona görə ki, mənim oğlum martın 13-ü 12 saat 12 radələrindən binədən Heydərli prospekti çıxacağında qayı saxlayanda baş mütəşəkkil idarəsinin əməliyyatçıları oğlumu yaxalayıb, yerində maşını ops aparıblar, yəni axtarış aparıblar. Xalq şahidsiz olmayaraq, şahidsiz axtarıblar, orada heç də çıxmıyor. Ondan sonra getirirlər baş müstəşəkkil idarəsinə, ona təzyiq göstərərək, təzyiq göstərəndən sonra o canın qorxusundan neynəsini, neynəsini, qoyurlar mütləq almalısa, yazsa sənin tamamilə əzəcək, döyəcək. O da o canın qorxusundan boynuna alıb ki, deyən mən Bakıda, harası normal yerdən bu narkotik tapmışam. Onlar da onun cibindən çıxardı bu narkotik ya, onun cibində olub. 9-18 gram metamitamin qoyublar boynuna. Oğlum izahatı belə yazıb. İzahatı yazandan sonra ayın 10-u öldü, 15-i bunu çağırırlar məhkəməyə. Məhkəmədə 4 ay buna həbs kəsiləndən sonra bunu göndərib Kürdüxana həbsxana izolyatora. Bizim valideynlərə xəbəri olmadan. Ayın 15-i naməlum vəkil, Cavid adlı vəkil mənə məlumat verir ki, mən Xaçmaz rayonundan zəng edirəm. Hacı Əliyev Güləhmədi Qafura atası desin, ha, sizin oğlumuzu baş mütəşəkkil idarəsi, Nərimanov rayonu baş mütəşəkkil idarəsi həbs edib. Bu narkotiksində. Neydi ki, gəlib, mən səhərsin gəlib yaxınlaşdım həmən vəkilə, vəkil mənə gönüllətdi müstəndiqin üstünə. Gəldim müstəndiqin yanına, görüşdüm müstəndiqlə. Müstəndiq həbəsini oğlumuz narkotik notlu, olub bu qədər. Ona görə 234-3 maddəsi ilə 5 ildən 12 kimi bunu həbs yazılıb. Mən demək istəyirəm ki, mən bütün oğlum ömrü boyu bu narkotik söhbətindən uzaqdır. Anlayışı yoxdur. Bir valideyn ki, mən də deyirəm ki, bizim ailəmiz təmiz bir ailədir. Ola bilməz ki, mənim oğlumda narkotik söhbəti olsun. Bir. İkincisidir ki, oğlum 2020-ci ildə ondan qabaq Dərbənd, Gülüstan Yasirlər İttifaqının üzvüdür. Bir də Azərbaycan Qazetləri üzvüdür. O təmiz bir təşkilatın üzvüdür. O, Komandorov işlə gəlib Azərbaycana, Xaçmaz rayonuna təsdiq olunub. Ondan sonra o, anası birinci qrubu əli olduğunu görə və onun nənəsi Adgözəlov Səhərə 85 yaşında himayəsindədir və prezident təqaüdü alır. İndi mən bütün çox əlləşdim vəkil, müstəntiqlə, getdim, gəldim, heç nə alınmadı. Mən 2 dəfə o baş mütəşəkkil idarəsinin genalı Əbülfə Rızayeva 2 dəfə görüşünü yazdım, məni qapardılar, başa eləmətdilər. Birinci dəfə mənim müstəndiqdir, lazım deyil, biz bunu, sənin üçün işıq yeri var, ehtiyac yoxdur, dur gəl bura. Mən durub getdim müstəndiq yanına. Müstəndiq mənə dedi ki, mən gedəcəm prokurorana, 2 gündən sonra bir sənə söhbət edəcəm. 2 gündən sonra gəl gözdən gördüm, yox, bu deyil, yox, söhbət yoxdur, mümkün deyil, istəndiq, həmən istəndiqdir. Neysə, ikinci dəfə gəl yazdırdım, mənim yaratdılar istəndiq rəyəsi yanına. Məni belə başımı aldata-aldata, məni gələnlərin görüşünü bıraxmadılar. Mən müstəndiq sual verdim, siz əminsiniz mi, yoldaş müstəndiq, mənim oğlum bu işə aparırsınız, bu qeydirmə işə. Əminsiniz ki, mənim oğlum narkotik işlədir. Dedi, mən bilmirəm, onu deyə bilmərəm, mənim qabağıma işi qoyublar, mən onu işə aparıram. Neysə, ondan sonra gördü, mümkün deyil, 4 ay tamam gəldi, tamam oldu. Biz başladıq öz vəkilimlə, Emin müəllimlə vəsadət qaldırmağa. Emin bizim mənim vəkilimlə öz vəsadətlərini qaldırdı. Daxili İşlər Nazirinə, General Prokurora, Ombudsmana, mən də. Mən özüm 2 dəfə Fuad Ələsgərov qabununda olmuşam. Düzdür, özü olmayıb, nümayəndələr olub. Mənim yaşayışımı, mənim xəstələrim ikisi olub, mənim oğlum himayəsində olan xəstələrim deyək, başına qalam indi də, baxan yoxdur, müraciət eləmişəm. Emin şəkillərdə, bütün oğlumun da həyat qoruşunu demişəm. Onlar mənə deyib, başa salıb ki, biz göndərəcək, araşdıracaq. Mənim həmən Fuad Ələsgərovdan dokumentləri gəlir daxili işlərinə alınan.
daxili işlər araşdırmadan sonra göndərilib baş idarəyə müraciət edilir. Bu bir. İkincisi də mən şəxsən yazmışam vilayət Eyvazova 2 dəfə də özüm ərizə yazmışam şəxsən məni qəbul edin. Bu haqsızlıqdır. Bu baş mütəşəkkil dərsdir ki, mənim oğlumun haqsız tutulur. Mənim oğlumun heç bir günahı yoxdur. Yazmışam. Onlar da göndərib olarsa, onlar da olanı rədd edib. Ondan sonra yazmışam 2 dəfə baş prokurora Kamran Əliyeva. 2 dəfə ərizə yazmışam ki, mənim haqsızlığı xahiş edirəm bunu rəzbirətə araşdırasınız. Oradan mənə xəbər gəldi, dokumentlər gedib baş mütəşəkkilə Nərivan rayonunda araşdırılır. Ondan sonra xəbər vermişəm, bunu da rədd ediblər. Bunu da ki, eləyiblər ki, gəlmiş bu düzgün deyil. Biz özü bildiyimizi edəcəyik. Gəlin, mən müraciət eləmişəm ombudsmana, dəfələrlə. Ki, mənim oğlumun haqsız tutublar. Mənim oğlumun haqq tutublar. Mənim oğlum bu işdən xəbər yoxdur. Mənim oğlum şuluq ola bilər, dava eləyə bilər. Mən bunu deyirəm, amma mənim kriminal söhbəti yoxdur mənim oğlumda. Nəsə var, sübut eləsin. Amma narkotik söhbəti, narkotik bizim nəsildən, bizim tayfada yoxdur. Mən bunu lap çəkilişdə gəlsinlər, yoxlasınlar, lübu qaçmazdan, qovadan. Nə sorğu var mənim oğlumun sübutuna? Nə antenə sorğusu var, nə SMS var, nə çəki var, kimdən alıb, kimi verib, nətəri satqı yoxdur, heç kimi yoxdur. Onur ki, yalandır hamısı. Böhtandır atıraq oğlumun üstünə. Nəyəki mənim oğlum, hamını, bəzi çox insanlar mənə işləyimi görəb çox onun üstünə. Belə də haqsızlıq olmaz. Azərbaycanın bizi dövlət, biz sivilizovanın dövlət deyil. Bizim gözəl rəhbərimiz var. Bizim gözəl vitse prezidentimiz var. Bizim aləcəl mələlərinin, nöşəlli bunlar yalan məlumat verirlər. Bu məlumat alandır. Bizim prezidentimiz Yedinlidir. Bizim vitse prezidentimiz Mərvan xanım Yedinli xanımdır. Düzgünlə və haqqını danışandır. Ona görə mən müraciət edirəm bütün səlahiyyətli nümayəndələrə, Azərbaycanın prezidentimizə, Mehriban xanıma, bütün səlahiyyətli müraciət edirəm ki, Xaçmaz əhli adından mənim oğlumun narkoz söhbətində heç bir şey yoxdur, anlayışı yoxdur. Onun bu işdən xəbəri yoxdur. Onun özü təmiz bir təşkilatın üzvüdür. Üzv, yəni ki, əməkdaşı da ki, üzvüdür. Yəni ki, biz ələ bir şey bizdə olmaq, biz kəsib bir ailəyik. Mənə yaşayışım it günündə yaşayıram, hində yaşayıram. Bəli, Səlahiyyətli nümayəndələr gəlib yoxlaya bilər, soruşa bilər ki, mən harada yaşayıram? Nə polu var, nə motoru var, ilibis içində, ilan içində yaşayıram. Xahiş edirəm Səlahiyyətli nümayəndələrə. Bu işimizi araşdırın. Bunu mənim yoldaşım ölüm halındadır. Birinci qul əlidir. Qoca arabat qalıb başı zor, arabat qalıb başı zor. Mən özüm nə ağrı şəhər xəstəliyəm. Mən özüm bazıb, qeynim skaliyyəm, 64 yaşım var mənim, 63 yaşım var. Mən özüm də işləməyə veçirdə, işsizik. Mənim oğlum haqda gedib təqsibatlıqda idi, axı 5-3 mağazanı gətirdi. Həm deyik, bizə baxır, bu uşaq zəcədə gündüz özü ağır xəstədir. Ağır xəstədir, mən onu deyiməyəm nə xəstəlikdir. Onu dövlət özü yoxlasın ki, nə xəstəlikdir. Onu düş olmaz, ona olmaz burada türbədə etmək. Çünki o günahsızdır. Hər bir dənə Melki Qolqanqız da adamı 5 ildən 12 ilə yazmırlar. Onu araşdırmamış. Mənim oğlumu araşdırmamış, bunun üstünü qoymayın. Mən minlərlə bir iş araşdırırım. Bunun məcəlləsi axırı, ən axırlar olsa 230 nöqtə tire biridir. Bunun üstünü qoymadılar, yazmadılar. Priz və düşdülər, müstəndiq yazmadı. Sizcə burada əsas məqsəd nədir? Deyirsiniz ki, narkotika onun aidiyyəti yoxdur. Bəs bunun mahiyyəti nədir? Nəyə görə tutublar sizin oğlunuzu? Bunu mən bilmirəm. Bunu ola bilər ki, oğlum Xaçmazdan o istəyimən var. Belə bu rəlaq bununla qalqı veriblər, bunu misal zənglə qurma işdir, şərbətləndir, istəməyən var, ola bilər, ya Palistan ola bilər, ya vətəndaş ola bilər, mənə deyə bilmərəm, amma oğlumun əgərsə mənim xulqan ısırıb tutub, nesə eləbsə, Xaçmaz onun polisi bir gəl, bunun öhdəsindən gələ bilmir, imminyon mənə məsəl ki, oğlumu durub baş müstəşəkkilik deyib, bu qədər şantajı, bu qədər qurulma söhbətlər lazım deyil. Mən ələ bir ailə deyil, mən yazıqam, mən alqızam. Mən qalmışıq küçələrdə, səlahiyyətli nümayəndələr, mən qalmışıq küçələrdə, xəstə arvadır küçələrdə. Bizim yaşayışımız yoxdur. Gəlib yoxlayın, mənim oğlumun taqsiri yoxdur. Narkotik söhbətlərə heç ola bilməz. Sizin oğlunuz həbs olunandan sonra, yəni satış məqsədi ilə narkotik maddə qoyulub. Evinizdə axtarış olunmu? Bəlkə elə evinizdə kiloqramlarla, tonlarla narkotik olub. Yəni mütləq evinizdə axtarış olmalı idi, olunmu? Olmayıb. Bizim evimizdə axtarış olmayıb bugünə kimi. Gəlib axtara bilərlər, gözə daxma evdir.
Orada nereden kurduk böyle? Bu narkotik ne oldu? Bu oğlum hardan da pul ki benden? Ben deve derimine pul tanmıram. De o ne pul hardan oldu ki gidip oğlum narkotik aldı. Öyle şimaldan Bakı'ya gidip satır. Bakı'ya gidip satır. Bu neler olur? Bu yerlerde benim oğlum burası yazdı etraf bile bir yerden tanmışam. O yerlerde tökülüp kalıp ya bu böyle ekamı tapsın da. Yani canın derdinden koyup. Sonra izahat verip ki yok benim üstümde hiç olmayayım. Benim oğlumu yalandan öyle 10 metre içirtipler neyimle bilmem. Güya kanından anaz verir ve ekspert kanında güya kanından çıkıp ama benim oğlum eminim ki hiç var narkotik şirketleri herkes demeyip ara işe bilir, daha bile bilir, dile boy uşağıdır ama benim oğlum narkotik sohbetine hoşuma gidemez. Biz yazık bir hayatı, yazımız gelsin anasına, mena, onun nesine, onun hiçbir günah yaptı. Haş ederim, yalvarırım Selahattin'lerden ki, beni kömek edin, beni yardım edin. Beni kömek edin, yalnız kalmışım şeylerde, bu yollarda. 4 aydı, hasta da amca, hasta da amca. Hasta ağır hastaydı. Ağırdan bu yer otobottu. Ağcılar hastaydı, kırasla kalacak hastalıklıydı var burada. Sistemi hastalıklıydı. Sağlam yok, yoktu benim hastamda. Ben de baka bilmiyorum, bilirsin ay Selahattin benim, Azerbaycan'ım. Ay adaletli Selahattin benim, benim ailemde yoktu, bunun kömeği yoktu, ben de baka bilmiyorum. Kalırlar başı başısına. Ben inanırım ki biri Selahattin Ermenilerimiz var, bizim prezidentimiz var, bizim vice-prezidentimiz var, bizim adaleti Selahattin Ermenilerimiz var. Ben eminim ki bana kömek edecekler. Haş ile yalvarırım, diz çökerim. Benim vaziyetim iç gününde, ağır vaziyettedir. Benim ihtiyacım var sizin kömeğinize, yardımınıza haş ederim.